internetin keyfiyyəti necədir? Yağmurlu havalarda qırılmalar və sürətin aşağı düşməsinin səbəbi nədir? Ustalar sürücüləri necə aldadır? Təmirin keyfiyyətindən sürücü narazı qalarsa nə etməlidir? Doğrudanmı gənclərin yaşlılara hörməti azalıb? Yaşlı nəslin cavanlardan şikayətlənməsi nədən qaynaqlanır? Yaşanan, baş verən hər şeyi ölkənin əsas səhər xəbər şousunda göstərəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.